Deməli, son zamanlar bilirsən mənə ən çox hansı suallar verilir? Nə ətri vurmusunuz? Ətri hardan almısınız? French Avenue. Gəl arxamda deyəcəm hansı, adlarını bir-bir deyəcəm. İstifadə elədiyim ətirlərin hər biri French Avenue-dandır. Aha, gəl bura. Salam əleykum. Bir dənə kofe verin də. Gəl bura. Bu gün mənə 3 ətir yollayıb. Gəl bir-bir baxaq. Zenith Blue Genesis. Yəni bürc ətridir bu. Liquid Brown. Məncə gəlin bax bu Zenith-i açağın, yinə baxağın. Yəni mənə hər zaman demək olar ki, mütəmadi olaraq ayda 2 dəfə ətirlər gəlir. Hər dəfə mən French Avenue-nun fərqli ətirlərini vururam və hətta hədiyyə yollayanda da bunlardan yollayıram. Yəni bezmişəm bu suallardan. Hansı ətir vursam. Baxın, French Avenue-nun girib sifariş edə bilərsiniz. Qiymətlər də çox münasibdir və bir çox parfüm yerlərində var. Wow. İnanın mənə bax, siz bundan heç bunları açmıram. Siz bundan sifariş etsəz mənə dua edəcəksiniz. Çox sağ olun. Nə yaxşı ətrimi tapdım. Hər kəsin zövqünə oxşayacaq bir idi. Yəni French Avenue-da çox fərqli ətirlər var. Odur ki, müraciət edin sizdə.